6-cı çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 1-ci sessiyasında qəbul edilmiş fəaliyyət proqramında da qeyd olunduğu kimi, Muxtar Respublikada qurulan müasir yollar iqtisadiyyatın şaxələndirilməsinə, yaşayış məntəqələrində turizmin inkişafına töhfə verir. 2019-cu il yanvarın 14-də Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Culfə Ordubat avtomobil yolunda aparılan yenidənqurma işləri ilə maraqlanıb. Tiçinti işləri aparılarkən ərazinin reliefinin nəzərə alınması, eləcə də keyfiyyətə xüsusi diqqət yetirilməsi barədə tapşırıq lar verib. Hazırda avtomobil yolu yüksək səviyyədə inşa olunur. Layihə əsasən Culfa Ordubat avtomobil yolunun Culfa yayıcı hissəsi 4 zolaqlı, yayıcı Ordubat hissəsi isə 2 zolaqlı hərəkət hissəsindən ibarətdir. Yolda torpaq bərkitmə işləri yekunlaşdırılıb. Magistrala 2 qat asfalt örtük verilib. Ümumi uzunluğu 58 kilometr olan yolun kəsdiyi yerlərdə su kəsitləri qoyulub. 5 körpü salınıb. Bir körpünün tikilməsi isə davam etdirilir. Asfalt örtüyü yağış sularından qorumaq üçün yol kənarlarında 20 8 kilometr uzunluğunda su kanalı tikilir. Yüksək səviyyədə inşa edilən bu yolun Aza kəndə ərazisindən keçən hissəsində də hazırda texnikanın gücündən istifadə olunularaq 3 qat asfalt verilir. Görülən işlər çərçivəsində ümumilikdə bu günə qədər yolun 17 kilometr hissəsi üst qat asfaltlanıb. Yolun digər hissələrində asfaltlama işləri davam etdirilir. GD-dəki Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev 2018-ci il mayın 16-sında Naxçıvan Muxtar Respublikasında Cülfa Ordubat magistral avtomobil yolunun tikintisi ilə bağlı əlavə tədbirlər haqqında sərincam imzalayıb. Yolun tikintisinə 30 milyon manat vəsait ayrılıb. Bu da işlərin sürətlə və keyfiyyətlə yerinə yetirilməsinə stimul verir. Prezident İlham Əliyev Naxçıvanda yol tikintisi istiqamətində həyata keçirilən tədbirləri yüksək qiymətləndirərək deyib: "Harda ki yol tikilir, orada intişap vardır." Ona görə Bu gün yol tikintisi Azərbaycanın bütün bölgələrində sürətlə gedir. O cümlədən Naxçıvanda da bu gözəl proseslər sürətlə gedir və həll olunur. Artıq burada yerli şirkətlər var idi ki, bu cür yolları çox keyfiyyətlə tikə bilirlər. Xatırladaq ki, 2010-cu ildə uzunluğu 87 km olan Naxçıvan sədərək, 2012-ci ildə uzunluğu 34 km olan Naxçıvan-Culfa və 2014-cü ildə uzunluğu 88.8 km olan Naxçıvan-Şahpuz-Batabat magistral avtomobil yollarının ölçəbaşsının iştirakı ilə açılışı olub. Həmin magistral avtomobil yollarının müasir tələblər səviyyəsində yenidən qurulması nəqliyyat daşımalarında yeni mərhələnin başlanmasına səbəb olub. Sonuncu layihə olan Culfaordbad avtomobil yolunun istifadəyə verilməsi də nəqliyyatın rahat və maneəsiz hərəkətinə tam zəmin yaradacaq. Tropadzadə, Nurlan Əhmədova, Əmin Novruzov xəbərlər.